Zaqatalada da yaşayan Bayram Baba ve Gülağa nənənlə az nə çox 60 ilin ömür gün yoldaşdırlar. Gümüş ve kızıl toylarının ardından indi de brilliant toylarına hazırlaşan bu ahıl cütlüyün etrafına toplaşmıştı hamı. Bu müddətdə həyatın keşməkeşlərinə baxmayaraq, ailəni qoruyub saxlayan bu insanları yad etmək ən gözəl hədiyə idi onlar üçün. Bəli, bugün oğul uşaq, nəvə nəticə, hamı onların ocağının istisinə yığışmışdı. Onları təbrik edənlər sırasına yaxınlarla yanaşı, rayon rəsmiləri nüfuzlu şəxslər də qoşulmuşdu. 7 övlad, 20 nəvə və 21 nəticə sahib olan bu cütlüyün keçdiyi şərəfli ömür yolu yeni ailə quran insanlar üçün də əsl örnəkdir. Sizden de icradan da o kadar razıyam. Bizi seçip böyle bizi kabağa verip bu boyda yaşayıp yaşamışız. Mehriban, yakışık. Allah size de uzun ömür, can sağlığıyla ailelerde yaşama Allah size kısmet eylesin yarabbim. Beynəlxalq Ailə Günü Balakəndə də xüsusi qeyd edilib. Bu münasibətlə təşkil edilən dəyərmi masada bu tarixin əhəmiyyətindən bəhs edilib. Azərbaycanlıların ailəyə böyük dəyər verdiyi, ailənin cəmiyyətin təməli olduğu vurğulanıb. Eləcə də ailələrin sosial müdafiəsi sahəsində görülən işlərdən danışılıb. Bayram abu havası İsmailda da hiss olunub. Bugün nümunəvi ailələrin iştirakı ilə təşkil edilən tədbirə rəsmilər və qonaqlar qatılıb. Rayon İcra Hakimiyyətinin başçısı Mirdamə Sadıqov bayram münasibəti ilə qonaqları təbrik edib. Mərasim çərçivəsində Ağayevlər ailəsinin 65-ci il dönümü təntənəli qeyd edilib. Eyni zamanda 3 ailənin nikah mərasimi rəsmiləşdirilib. Onlara hədiyyələr təqdim olunub. Şənlik bununla da bitməyib. Müxtəlif viktorinalar keçirilib. Qaliblər mükafatlandırılıb. Tədbir konsert proqramı ilə davam etdirilib.